Azərbaycan mətbuatı bilir hansı vəziyyətdədir. Bəs mətbuat heç Bakıdan ibarət deyil. Regionda, bölgədə mətbuatın durumu hansı yerdədir, xüsusilə də Gəncədə? Təşəkkür edirəm, mən də minnətdaram, çox sağ olun. Yəni siz də əziyyət çəkib gəlmişsiniz, ta Bakıdan bura, Gəncəyə, bizim studiyaya təklif buyurmuşsunuz, dərin təşəkkürümüzü bildiririk. Yəni sizin kimi bir gənc insanım, mən sizi də izləyirəm. Ümumiyyətcə, gənc kadrlar görəndə həqiqətən xoş olam. Özəlliklə də belə mövzunu yəni ortaya çıxartmağınız bizim üçün çox xoşdur. Bərk bəy, o türkün bir atasözü var, deyir, görünən köyə kılavuz ehtiyac deyil. Yəni, Azərbaycan mediasının durumunu hər kəs bilir. Özəlliklə də region mediası. Ümumiyyətcə, Bakıda bu, belə deyək də, üst təbəqə insanlar və üst təbəqə məmurlar hər dəfəsində elə bilirlər ki, media sırf Bakıda formalaşmalıdır, media sırf Bakı üçün yaranmalıdır, elə deyil. Yəni, region mediaları da var. Regionda fəaliyyət göstərən, yana belə götürən də, ailə savadlı jurnalistlər də var ki, onlar üçün həqiqətən büyünlərim çox az nəzarlı bir durum yaşanır. Səbəb nədir? Yəni, səbəb, bir sıra səbəblər var. Məsələn, başqasını deyə bilməyəm, bilmələm, yəni, məsələn, bizim özümüzdən götürək. Biz indi region mediası olaraq, həm region TV olaraq, həm RIA TV olaraq və bir neçə saytdan əməkdaşlıq prinsipindəyik biz. Bir dəqiqə, bilirsiniz, səbəb çox şeydir. Yəni, mən üzr istəyirəm, yəni iş fəaliyyətim Türkiyədə olub, Türkiyə prinsiplərini nəzərə alsaq, Azərbaycan mediasından Türkiyə mediasını həqiqətən arasında böyük bir fərq var. Təbii, Avropa ilə də Türkiyənin arasında fərq var. Amma azad media deyəndə, ümumiyyətcə, fikri formalaşdıranda gərək biz Türkiyəyə istinad edək də, yəni həmi qardaş ölkə deyirik, həmi biri götürəndə özümüzün kürdür, dili bir, dini bir, onlara istinad edək. Orada ümumiyyətcə, medianın fərqli bir gözlədir. Mən sizə sual verirəm, üzr istəyirəm. Eşitmişsiniz indiyənə qədər Türkiyədə jurnalisti rüşvət üstündə tutalır. Son bu FETÖ olaylarında bir xeyli jurnalist tutulur. Onun da müəyyən səbəb oldu. Yəni, jurnalisti sırf rüşvət üstündə, türlər yolsuzluq deyil. Onun üstündə tutmuyurdular ki, xeyr. Azərbaycanda son bir ayın ərzində belə götürəndə bir neçə jurnalistlər rüşvət üstündə tutuldu. Elə deyir, dünənkidə həmçin. Biz bunun yarama səbəbini bizim üst qurum, ya yüksək çinli məmurlar deyək, onlar fikirləşməlidir, araşdırmalı ki, bunun səbəbi nədir, bunun qaynağı nədir? Birinci, Türkiyədə jurnalist olmaq, üzr istəyirəm, əlinə mikrofon götürmək elə də asan deyil. Yəni, həqiqətən asan deyil. Jurnalist peşəsində ümumiyyətcə yanaşmaq çətindir. Yəni, belə nəzərə alsaq ki, orada... Amma Azərbaycan tam əksinədir. Azərbaycanda mən tam səmimiyyətimlə deyirəm, müəyyən yerlərdə rastlaşmışıq ki, yəni, diploma olmayan, ali təhsil olmayan, diploma ali təhsili qoyaq qırağa, danışıq qabiliyyəti olmayan, ümumiyyətcə heç dünya siyasətini bıraq qırağa, Azərbaycan siyasətini, elmi olmayan bir insanın əlində vəsqər görürəm mən. Yəni, belə götürəndə baş redaktor, redaktor, nə bilim, sayt təhsilçisi, digər situasiyalar nəzərə alınır. Yəni, siz özünüzü məndən yaxşı bilirsiniz. Bunu hər kəs bilir. Azərbaycanda bu jurnalist sistemini, əvvəla mən demirəm, hökumət müəyyən addımlar attı, təbii ki, onda aqibətini gördük. Biri ora daşıdı, biri bura daşıdı. Yəni, yiyildi də ortalıqda bunlar. Elə deyir, yəni yüksək adını çəkmək də ola bilər, çəkməmək də. Hə, çəkə də bilərik də. Yəni, Əli Həsənov, nə bilim, ondan sonra Vüqar Səfərli. Yəni, belə bir medianın formu, elə mən onu, o vaxtlar mediamız bizim formalaşanda, mən burada döyülüdüm, xaricdəyim. Media formalaşanda mən gördüm, dedim ki, bunun axırı yoxdur, bu formalaşmanın axırı yoxdur, bunun havaqca bir partlayış olacaq və nəticə. Nəticə verir, partlayış oldu. Yəni, samballı addım atılmalı idi bu mövzuda. Siz deyirsiniz ki, Azərbaycanda təhsil olan insanların da vəsiqələr görünür, mətbuat işçisi adlandırırlar, hətta olan böyük bir qismi qrantlar alır. Bu qanunun boşluğu, bunda qanun yəqin ki, dəyişməlidir. Bəli, qanun dəyişməlidir. Qanun vaxtında dəyişməlidirlər. O mürtətlər, qaçanlar qanunu, heç olmasa yiyirdilər, yesinlər, haram xoşlar olsun. Səmiyyətimlə deyirəm. Heç olmasa bu media onu biraz düzəltdi, biraz stimulaşdır. Yəni, Avropanı qoyaq qırağa, Türkiyə ilə, Türkiyə modelini ələ götürün, Rusiya modelini ələ götürün. Deyirsiniz, belə filandır. Valla, yəni, baxsaq, həqiqətən çox boşluqlar olur. Və məsəl üçün, Türkiyədə, belə götürək də, qrant hesabına, qrant, adicə bildiyimiz qrant hesabına normal yaşayan jurnalistlər var. Dövlət qrantı. Dövlət qrantı və bir də həm də özəl sektor qrantı. Yəni, normal. Məsələn, mən özüm Ankara, İstanbul, Diyarbakır, hətta ən uzqarda, sərhət bölgələrində belə olmuşum, qardaş, orada dövlətin də
müəyyən, mən yenə dedim də, biri idi. Çünki Türkiyədə hər anlanan jurnalist deyil, hər önə keçənə jurnalist vəzifəsi də vermirlər. Müstəqil media qurumları belə, yəni ən yerəl deyirlər onlar, region mediası belə müəyyən ianə hesabına formalaşır, müəyyən grant hesabına formalaşır. Burada dövlət xəttində var təbii ki, özəl xəttə var. Şirkətlər də dövlətdə, həmçinin Azərbaycanda yoxdur. Medianın inkişaf agentliyi yaranıb, artıq aylardır bu agentlik yaranıb. Mən onun fəaliyyətinin hərəsində, nə görürük, elə bir kişidən... Yəni, görüşən olubdur sizinləmi və yaxud məsələn bir maraqlanma olubdur? Xeyr, xeyr. Məsələn, mən bir söz deyim də, region TV olaraq, biz region mediası olaraq, RIA TV olaraq, məsələn, biz regionda, yəni, hər kəs bilər, indi jurnalda təqdim edə bilərəm şəkildə. Yəni, biz özümüz öz fəaliyyətimizi çalışırıq ki, təbii ki, büdcəmiz ona yol vermir ki, biz daha şaxəlinəsə bir iş görək. İndi təbii biz də müəyyən texnika, sizə izah eləmişdim, texniki avadanlıqlar filanlar ki, biz də canlı yayım eləyək filan olsun. Yəni, medianın bizdən öyle qəsaqlığı yoxdur. Məsələn, mən ən son bizim Gəncədə o vaxtı, bu Əli Həsənovun, xatırlayırsınız, 2000, bilmirəm, neçənci ilə düşürdü, 2004-2005-ci ilə düşürdü deyəsən, bu Gəncədə bir media yeri dikmişdilər. Sırf Gəncə, elə onu deyirəm, Gəncədə sırf yəni, gələn jurnalistləri qonaqlama yeri, ondan sonra qəşək texniki, bax, plan oydu, inkişaf planı oydu, jurnalistə dəstək oydu, jurnalistə kömək oydu. Atdan addımı təbii ki, indi belə götürəndə yüksək qurum məmurlar bunun arxasında dursaydı yaxşı olar. Yəni, birinci mərtəbə sırf internews otaqları, digər üç mərtəbə idi və üçüncü mərtəbədə də sənin kimi dəyərli qardaşlarımız Bakıdan gəlir. Məsəl üçün, mənim tanışımdır, bilirəm ki, bunun qonaqlamağa yeri yoxdur. İndi belə götürək də, Bakıda yaşayan jurnalistlərin bir çoxunun bölgələrdə qonaqları var, qohumları var ki, qalırlar. Sən kimi, məsəl üçün, bir dostumuz gələndə orada onun qonaqlamaq üçün hətta belə yerlər var. Nə oldu? Aqibəti nə oldu? Əli Həsənovun Kaspiyan şirkətinin nəzdində fəaliyyət göstərir, hal-hazırda da fəaliyyət göstərir. Yəni, Kaspiyan tədris mərkəzi deyirlər, nə deyirlər? Yəni, dövlət büdcəsi hesabına tikilən... Qardaş, bəli, o vaxtı, bilmirəm, deyəsən, Elmar idi, Elmar mənim idi, başçısı olanda, hətta açılışı da oldu, sırf onun internetdə də var ki, sırf o media üçün nəzərdə tutulmuşdu. Yəni, mən özüm orada, həm ərəfələr təbii burada olmamışdım, amma mən onu xəbərdə də gördüm və dedim, nə yaxşı, mediyaya bunlar belə bir situasiyadır. Yəni, mediyada, təbii, siz özünüz də gördünüz, çoxdur çətinlik, evlər verildi, filan olunda, bu evləri verdin. Yenə də bilirsən də, Əliyə verəsən, Məmməd inciyəcək, Məmmədə verəsən, Əli inciyəcək. Bu situasiyanı belə yaratmasaydılar, medianın inkişafı üçün balanslı bir tədbir görsəydilər, addım atsaydılar, daha yaxşı olardı. Yəni, region mediasının çətinliyi də olmazdı ən azından. Dövlət niyə jurnalistə ev versin axı? Yəni, şərait yaratsın, valla, mən onu bilmirəm, qazansın. Qardaş, mən onu bilmirəm. O da təbii ki, o vaxtı cənab prezidentə sunulan belə deyək də bir addım idi ki, ay cənab prezident, bunu belə eləyək, bunu elə eləyək, yəni bir 5-6 jurnalistin yəni belə götürdü də səmimiyyətini deyirəm, ağzını yumaq, nəmdə qayraq filan eləyək. Yəni, ən azından belə bir situasiya yarandı. İndi təbii bu danışıqları tanışırıq, nə olacaq, axırı bəlli deyil, amma mən tam səmimiyyətini deyirəm, mən o vaxtı burada döyüldüm, o mediaya yəni ev verilmə prinsipi dünyanın heç bir ölkəsində yoxdur. Ondan sonra medianın dəstəyi üçün daha səmərəli addım atmaq lazım olardı. Və nədir məsələ? Media olaraq təbii ev ver, dünyada özünü göstər ki, mənim jurnalistə qayğım budur. Və yaxşı, sən orada elə adamların adları çıxdı ki, o jurnalist deyil axı. Bu jurnalist deyil, yəni bu jurnalistin... Kətibələr, aşıqlar, sevgililər... Birinin saxladığına ev verir, biri nə bilim sevgilisinə ev verir, biri nə bilim dostuna ev verir. Yəni jurnalistə ev ver, qoy heç olmasa sambalı bir adım atmışsan, daha yaxşı adım. Bu rüşvəti alırsan... Bunu al və yaxşı, o mənim sevgilimdir, o mənim gəzdiyimdir, o mənim dostumun qardaşı olub, bu mənim. Belə şeylər olmaz da, yəni medianı uçurma aparırdılar onlar, həmin şəxslər. Ünləndə mediamız əziyyət çəkir və təbii ki, siz də dediyiniz qurum da fəaliyyətə başlayıb. Qurumun fəaliyyətində mən elə səmərəli, yəni iş görməmişəm qurumun fəaliyyətində. Məsələn, region mətbuatının təzyiqlər, baskılar hansı yerdədir? Yəni, bu heç kəsə sirdir ki, ölkədə fəaliyyət göstərə mətbuata. Mətbuatın yəni bir qismində təbii ki, məsələn, baskılar var, təzyiqlər var. Hansı istiqamətdədir, məsələn, region mətbuatında? Mən səmimi deyəm bu suala, yəni bizim media, biz media olaraq, bizə dəfə bizim üçün belə bir an yaşandı Ağdamda. O vaxtı da, yəni təbii ki, onlar da gördülər ki, yox, yəni bu aş, o aşdan döyük. Bizə yəni qarşı hansısa bir təzyiq olmadı, amma sifariş nəticəsində, yəni tam səmimiyyətində, Ağdamda icra başçısının sifariş nəticəsində, elə otaqdanca, mən
rəis gəldi, filan oldu, beş mekan ola, bura apardılar. Yəni, bilirsiniz, o da, onun da qaynağı nədir? Bu, məni hansısa bir jurnalistdən səhv salı, bu jurnalistlər ilk kez jurnalistdir. Yəni, ya, belə dəş yox. Bölgən eləməsin. Baskı mən görməmişəm, Fərid bəy. Yəni, mən belə götürəndə, pandemiya dövründə hətta mən eşitdim ki, müəyyən əməkdaşlarımız əziyyət çəkir. Bizdə yana elə bir olmuyor. Yəni, mən sırf dövlət tərəfindən və yaxud Gəncədə, hansısa bir Daxili İşlər Nazirliyi tərəfindən, nə bilim, digər orqanlar tərəfindən təzyiq görməmişəm. Təzyiqin yaranmasına məcbur edən məmurlardır. Yəni, bunu səmiyyətindən deyim. Həm bizim sorğularımız var, məktublarımız var. Məsəl üçün, müəyyən qurum haqqında müəyyən bir fakt araşdırırıq. İndi o faktı qarşı tərəf olaraq əvvəl özündən öyrənirik. Hə, belə bir faktım varmı? Bu, budur, bu, budur. Baxır, bu cəhə məsələ bizlik deyil. Yəni, belə götürəndə ələ atır və əlinin boyunda problemi, vəl atır əlinin boyunda sorğumuzu yazırıq, lazım qurumlara göndəririk, lazım qurumlarda sorğumuza cavab verir. Yəni, təzyiqlə hələ mən üzləşməmişəm. Yəni, siyasi təzyiqlə üzləşməmişəm, amma məmur təzyiqlə yəqin ki. Hə, məmur təzyiqi o, mümkündür, qardaş. Məmur təzyiqi ilə, bilirsiniz, yenə deyirəm. Mən o vaxt üzr istəyirəm Türkiyədə olanda, bizim Diyarbakırda olanda, ondan sonra Van tərəfdə olanda, orada əşirətlər var idi. Yəni, əşirətlər və ağalar var idi. Təsəvvürə gətir ki, 100 min adam və yaxud 10 min adam bir ağaya qulluq eləyirdi. Yəni, bu günlərimdə 10 jurnalist bir məmura qulluq eləyir, 5 jurnalist bir məmura. Elə ki, o ırqat deyirdilər ona. Gedirdilər, plantasiyada işləyirdilər. Yəni, 100 hektarlarla yer var idi. Yəni, təsəvvürə gətir ki, toy eləyən gəlirdi, ağa pul ver, oğluma qız alıram, ağa pul ver, qızma zehiz alıram, ağa, yəni bir ağa idi. Siz inşallah aparacaq mənə bölgəyə, inşallah gedərik bir yerdə, Diyarbakır, Van, Antep bölgəsində. Yəni, bilirsən nətə? Irqat idi. 1 milyon adam aşı, bir dənə ağaya qulluq eləyir. İndi bir günlərimdə 10 jurnalist bir məmura qulluq eləyir. Hə, narahat olma, belədir. 5 jurnalist, şey, müstəqil media, Elxan kimi və yaxud Elxanın komandası kimi komanda və yaxud işçisi kimi işçi, şey, buna sirayət eləyəndə götürür o, maliyyələşdirdiyi o ırqatına, ırqat deyirəm mən onlara. Irqata deyir, ay ırqat. Hə, bəs təzə bu kimdir, bu nədir, ən arahat olmaq. Görür ki, Elxana bata bilmir. Başa düşsənmi? Savadınla, nə bilim, apardığı siyasətlə. Bir şey, məmura deyir ki, yox, mənlik deyir. Bir şey, məmur başlayır təzyiq eləməyə. Hə, məmur təzyiqlərindən çox uzlaşır. O, siz qeyd etdiyiniz kimi qeyd edirəm, o ırqatlardan, məsələn, Gəncə, və yaxud bu bölgədə deyəndə, yəni icra hakimiyyətlərində varmı, yəni belə jurnalistlər saxlayır? Yəni, elə sual versin, bilmirsən, doğru deyil. Irqat, ümumiyyətcə, çoxalır özdə, çoxalıbdır özdə. Mən sizə gənə deyirəm, Fərd bəy. Yəni, icra hakimiyyətləri qəzetlər də öz sahiblarını maliyyələşdirirlər, yəni. Mən bir söz deyim, üzrəsəm, düz deyirsiniz onu. Ha, icra hakimiyyətləri indi maliyyələşdirir, amma mən hələ maliyyə görməmişəm. Nə icra başçısından, nə icra hakimiyyətlərindən, nə məmurdan, tam səmiyyətindən deyirəm də ki, geçsinlər, araşdırsınlar, görsünlər. Elxanın kartına filan məmur, pulmu vurub, Elxanı filan məmur çağırıb, 5 manat pulmu verib, araşdıra bilər bir boy qurum. Mən hələ onu görməmişəm, heç. Müstəqil media nə deyil? Düz deyim, mən sizə gənə deyirəm, Türkiyədə bələdiyyə jurnalistdən, məsələn, media qurumundan müqavilə bağlayır. Ki, qardaş, bax, mənim yayımım olacaq, tədbirlərim olacaq, digər situasiyaları nəzərə alıram. Sən ayda bu qədər, bizdə də var idi, deyəsən, o vaxtı bu yaxında da işitdim ki, gömrükdən... Teleqraf. Məsəl üçün, bizdə də çıxdı da ortalığa ki, məsəl üçün, hara idi o? Teleqraf. Yox, gömrük. Neçə minsada pul ayır. Yəni, elə qurum, o pistir, ola bilər. Fərid, sən mi deyək da? Mən sual bir sual verim. Sən də nasıl bir dövlət müəssisəsi? Məsəl üçün, gömrük götürmək başqa edir. Müqavilə bağlasa, ki, qardaş, mənim prestisimi yayımla, bu işləri bu işləri görür. Eləyəsən, eləməzsən. Yəni, bu qanun çərçivəsində olacaq? Qanun çərçivəsində, təbii ki, mən qanunsuz... Qanunsuz iş ölkəni çürümək var, qardaş. Qanunsuz iş, fərqi yoxdur o. Nə olur olsun, jurnalist sahəsi, biznes sahəsi, deyəcək, qanunsuz iş, rüşvət bu ölkəni çürümək aparacaq. Bizdə də ki, maşallah, çoxdur.